Salam əziz müəllimlər, hər vaxtınız xeyir olsun. E, Bu günkü mövzumuzda sizin üçün e, heurizm nəzəriyyəsində olan e, mənfi və müsbət gücləndirici və yaxud cəzalandırmalardan də aşacağam və e, testlər üzərində sizlər üçün məndən şəqbəli və sertifikasiyaya düşə biləcək sual tiplərini izah edəcəm və izahı keçməmişdən öncə E, behaviorizm nəzəriyyəsi haqqında qısaca, yəni bir izah vermək istəyirəm ki, a, behaviorizm əsasən davranışın a, müşahidə olunan və ya ölçülə bilən aspektlərini araşdıran bir stimulus-cavab prinsipinə əsaslanan bir, a, belə deyək də, nəzəriyyə sayılır və behaviorizmə görə Bütün davranış ə, xarici stimul aparant şərtlərinin, yəni şərtlərin əslı olaraq baş verdiyini və ə, davranışı fərdi də, ə, daxili mental zehni vəziyyəti nəzərə almadığını izah edir. Və davranışın qazanılabilən olduğunu, ə, öyrənilə bilən ə, olduğunu ə, deyir behavioristlər və behavioristlər içərisində bəzi, yəni əsas nümayəndələr var ki, bu pa Watsondur, Pavlovdur, Skinnerdir, Bandura və Thorndike'dir. Yəni bunların ə, belə deyək də bu ə, nümayəndələrin daha çox əməyi keçibdi bu ə, behaviorizm nəzəriyəsində və behavioristlər şərti reflekslərin universal öyrənmə prosesi kimi qəbul, qəbul etmiş ə, sayılırdılar. Və ümumiyyətcə şərti refleksiya kənar stimullara verilən bir təbii refleks refleksiya sayılırdı ki artıq yəni behavioristlər bu cür düşünürdülər ki, şəxslərin davranışını istədiyimiz kimi, yəni həm müsbət, həm də doğruya uyğun gücləndirə bilərik. Və qeyd etdiyimiz kimi behaviorizmin tərəfindən, yəni nümayəndəsi biri olan Watson 20-ci əsrin əvvəllərində bu nəzəriyyənin əsasını qoyur və Watsona qədər də Pavlov eyvonlar üzərində təcrübələr aparır və Pavlov özü qeyd edirdi ki, mənə bir neçə sağlam uşaq verin və mən onu istədiyim formada, yəni onu həm sənət sahibi, həm də dilənçi edə bilərəm. Yəni tanınmış hüquqçu, nasrəssam Həm də əksisi olaraq diləncədəbilərəm. Yəni Watsonun araşdırmalarında bu heyvrizmin ən məşhur nümayəndələrindən biri də Skinner sayıldı. Və Skinner də şərti refleksin səciyyə xüsusiyyətlərinə, yəni davranışın ə, və yaxud öyrənmənin ə, təsiri, yəni altında olduğunu izah etməyə çalışırdı. Və behaviorizm ə, davranışın yəni əvvəlcə şərtlərindən, nəticələrindən, yəni əsl olaraq ə, nəzarət edilə bilən olacağını düşünürdülər. Və Skinnerin operant şərtlənmə nəzəriyəsindən danışsaq, ə, burada şərti refleksə əsaslanırdı və Skinnerin davranışın həm yaxşı nəticələrindən sonra gücləndiricilərin, yəni əlavə olunması onun yəni davranışın möhkəmləndirilməsini ə kimi qeyd edirdi ki, yəni bu əsas hər hansı bir arzu ilə davranışı istəyiriksə, biz gücləndiricilərdən istifadə edə bilərik. Yəni bunu Skinner qeyd edirdi öz operant şərtlənmə nəzəriyyəsində. Və qeyd etdiyimiz kimi operant şərtlənmə müsbət gücləndirici kimi, yəni terminlərdən istifadə edə bilərik. Hər hansı bir yaxşı arzulanan davranışı reallaşdırmaq istəyiriksə, müsbət gücləndiricilərdən istifadə edirik. Ə, niyəcə ə behaviorizm nəzəriəsində, yəni behaviorizm bütün öyrənmə növlərini və zehni fərdiilikləri nəzərə almır. Yəni bu da behaviorizm nəzəriyinə qarşı olan tənqidlər sırasındadır. Və bir neçə ə bir neçə yəni faktı nümunə olaraq göstərə bilərik. Və keçəyəsaz məsələyə biz behaviorizm nəzəriyəsindən danışsaq, burada müsbət gücləndirici və ya da müsbət cəzalandırma, neqativ gücləndirici və ya neqativ cəzalandırmadan danışa bilərik. Burada cədvəldə qeyd olunduğu kimi baxın müəllimlər. Hər hansı bir arzul ilə davranışdan danışarsaq, əgər bu gücləndirmədir. Baxın, arzulun davranış gücləndirmədir. Və əgər nə səlavə ediriksə, bu müsbətdir. Həm arzuluna Həm nəsə əlavə olunacaqsa, bu olacaq müsbət gücləndirmə. Hər hansı bir arzuolmayan davranışa isə biz cəzalandırma deyirik. Bir qayda olaraq, nəyisə əlavə ediriksə, bu sayılacaq nə? E, müsbət. Nəyisə çıxacaqsa, bu sayılacaq neqativ. E, deməli, neqativ gücləndirici Hər hansı bir arzulunan davranışı gücləndirmək istəyirsinizsə, nəsə güzəştə gedilir, çıxılır. Demək bu nə olar? Neqativ gücləndirmə. Amma arzulunmayan davranışı azaltmaq istəyirsinizsə, nəsə çıxarılacaq. Demək arzulunmayan cəzalandırmaxaydır. Nəsə çıxarılırsa, güzəştə gedilirsə bu olacaq neqativ hal. Deməli biz bu cədvəldən istifadə edərək bir neçə test nümunəsinə diqqət edək. Deməli test nümunəsinə baxaq əz müəllimlər Aha Deməli test nümunəmiz 17-ci suala baxırıq. Operant şərtlənmə nəzəriyyəsinə görə arzu olunmayan davranışı azatmaq üçün nöqtələr yaxşı nəticə verə bilər. Baxın, arzulunmayan davranışı əgər biz azaltmaq istəyirsək, e, istəyiriksə, deməli nə edərik? Cəzalandırmadan istifadə edə bilərik. Demək, arzulunmayan bərabərdir cəzalandırma. Demək, burada düzgün cavabımız B bəndə olacaq. Növbəti 18-ci suala baxırıq. Operant şərtlənmə nəzəriyinə görə arzulunun davranışa möhkəmləndirməyə üçün nöqtələr yaxşı nəticə verə bilər. Demək arzulunun davranış görəndə biz seçirdik e, gücləndirmə. Düzdürmümdür? Gücləndirmə. Və hansı gücləndirmə? Nəseləvə olunursa müsbət gücləndiricidən istifadəni qeyd edə bilərik. Növbəti sualımız 19-cu sualla davam edirik. Operant şərtlənmə nəzəriyyəsinə görə arzulunmayan davranışı azaltmaq üçün nöqtələr yaxşı nə, ə, nəticə verə bilər. Arzulunmayandan söhbət gedirsə, əgər biz deməli ə, cəzalandırmadan danışırıq, amma burda nəsə çıxarılırsa, biz deyirik ki, davranışı göz ardı etmək. Yəni hər hansı bir arzulunmayan davranışı azaltmaq, baxın, azaltmaq deyil isə, demək davranışı göz ardı edirik, nəsə çıxarılır. Ona görə düzgün Cavabımız 19-da B bəndidir. 20-ci suala baxırıq. Şagidlərdə arzuolunmayan davranışı azaltmaq məqsədi ilə nəyinsə əlavə edilməsi operant şərtləmə nəzəriyyəsində nə, nə adlanır? Demək, arzuolunmayan davranışı azaltmaqdan söhbət gedirsə, arzuolunmayan davranış cəzalandırma, nə səlave edilirsə müsbət. Demək bu necə oldu? Müsbət cəzalandırma. 20 D bəndi. Yəkinci hamiya aydın olur. 21-ci suala baxırıq. Şagirdlərdə arzuolunmayan davranışı azaltmaq məqsədi ilə nəyisə çıxarılması? Arzuolunmayan dedisə, cəzalandırma, nəyisə çıxarılmadısı, çıxarılmasıdırsa, neqativ. Demək, burada nə olacaq? Neyqativ cəzalandırma. 21-də düzgün cavabımız C bəndidir. 22-ci suala baxırıq. Şagirdlərdə arzu olunan davranışı gücləndirmə məqsədi ilə nəyin əlavə edilməsi? Operant şərtlənmə nəzəriyyəsində adlanır. Şagirdlərdə arzulunan davranışdan söhbət gedirsə, demək bu gücləndirmədir. Və nəyin əlavə edilməsi varsa burada. Demək necə olacaq? Müsbət gücləndirmə. Demək əlavə olundusa müsbət, arzulunandsa gücləndirmə sayılacaq. Növbəti sualımız, müəllimə Davam edirik 24-cü sualına. 23 var burda. Şagirdlərdə arzulunan davranışı gücləndirmə məqsədi ilə nəyinsə düzəşdə gedilməsi. Arzulunandsa, deməli bu nədir? Gücləndirmə. Amma nəsə güzəştə gedilir, çıxılır. Demək bu nədir? Neqativ. Demək nə olacaq? Neqativ gücləndirmə. 23-də düzgün cavabımız B bəndidir. 24. Operant şərtlənmə nəzəriyyəsinə görə şagirddə müsbət davranışına görə gülümsəmək. Demək müsbət davranıştır, arzulunandır, düzdür mə? Amma nəsə də əlavə olunub, gülümsəmək. Demək burada müsbət gücləndiricidən danışa bilərik. Müsbət gücləndirmə. Düzgün cavabımız E bəndidir. 25-ci sualla davam edirik. 25-ci sualdır. Operant şərtlənmə nəzəriyyəsində şagirdin nümunəvi davranışına görə tərifləmək hesab edilir. Baxın, nümunəvi davranış normalda arzu olunan olduğu üçün biz bunu gücləndirici adlandırırıq. Amma nəsə təriflənilib, gülümsənmə varsa, yəni ki, artıq nəsə əlavə olunubsa, bu olacaq nə? Müsbət gücləndirici. Növbəti sualla davam edirik, müəllimlər. 26-cı sual. Operant şərtlənmə nəzəriyyəsinə görə, demə 25-də biz düzgün cavabı E götürdük. A sonra 26-ya baxırıq. Operant şərtlənmə nəzəriyyəsində şagirdin məsuliyyətli olduğuna görə ev tapşırığından azad etmək. Biz testlərə məntiqi deyil, A məzmununa, mahiyyətinə baxırıq. Əgər biz məntiqə baxsaq, burada yanıla bilərik. Çünki nə səlavə olunursa, burada ə müsbət, nəsə çıxılırsa neqativ. Normal uşağın ev tapşırığını etməkdən azad edilməsi neqativdir. Yəni çıxarılıb. Hər hansı bir iş çıxarılıb. Demək neqativ arzulanan davranış var burada. Neyqativ gücləndirici olacaq. Düzdümə? Demək düzgün cavabımız 26-dır, B bəndidir. 27-ci suala baxırıq. Operant şərtlənmə nəzəriyyəsində şagirdi qaydaları pozduğuna görə dərsdən sonra məktəbdə saxlayaraq qaydaları təkrarlamaq hesab edilir. Nöqtələrin yerinə hansı cavab yazılmalıdır? Demək, operant şərtlənmə nəzəriyyəsində şagirdi qaydaları pozduğuna görə dərsdən sonra məktəbdə saxlamaq. Artıq nə səlavi olmub, düzdür? Demək bu nədir? Müsbətdir. Amma hansı hala görə bir cəza var da burada? Çünki onun arzuolunmayan bir davranışına görə proses baş verib. Ona görə cəzalandırma arzuolunmayan davranış olduğu üçün biz deyirik müsbət cəzalandırma. 27-də düzgün cavabımız D bəndi. 28-ci sual. Operant şərtlənmə nəzəriyinə görə şagirdə yoldaşlarına kobud davrandığından tənəffüsə çıxmağa icazə verməmək hesab edilir. Nöqtələrin yerinə hansı cavab uyğundur? Əgər şagird kobud davranış edibsə, bu arzuolmayan davranışdır, düzdürmü? Demək, burada cəzalandırma var. Birdə nəsə çıxarılıb, tənəffüsə çıxmır da, düzdür? Demək, neqativ cəzalandırmadan söhbət gedir. Növbəti test tapşırıqlarına keçid edirik. Deməli, növbəti test variantlarına baxaq. 29-cu suala baxırıq. Operant şərtləmə nəzəriyyəsində şagirdin dərslərdə aktiv iştirakına görə xüsusi layihələrə cəlb etmək hesab olunur. Əzmlərlər şagirdin davranış arzulanandır, demək nədir bu? Gücləndiricidir, düzdürmü? Nəsə də əlavə olunub layihələrə cəlb edilir. Demək bu nədir? Müsbət gücləndirmə. 29-da düzgün cavabımız E bəndi. 30-cu sualla davam edirik. Operant şərtlənmə nəzəriyyəsində şagirdi tədqirəlayiq davranışına görə valideynlərini tərifləmək hesab edilir. Nöqtələrin yerinə hansı cavab yazılmalıdır? Deməli, şagirdə nəsə əlavə olunur, yəni təriflənir. Müsbət aldı. Hansı davranışdır bu? Arzuluna, demə gücləndirmədir. Düzgün cavabımız 30-da E bəndidir. 31-ci suala baxırıq. Operant şərtlənmə nəzəriyyəsində şagirdin məsuliyyətli olduğuna görə müəllim köməkçisi seçmək hesab edilir. Nöqtələrin yerinə hansı cavab uyğundur? Əgər ə, arzulunan davranışdan söhbət gedir, düzdürmü? Demək bu ə, gücləndirmədir və müəllim köməkçisi seçilir müsbət aldıır. Bu, yəni nə səlavə olunub? Demək müsbət gücləndirmə. Düzgün cavabımız E bəndi. Növbəti sualımızla davam edirik. 32-ci sual aha qayda. Demə 32-ci sualımızda operant şərtlənmə nəzəriyyəsində ev tapşırıqlarını vaxtında etmədiyinə görə uşağın elektron cihazlarını müvəqqəti ə, uşaqların demək uşağın elektron cihazlarını müvəqqəti almaq hesab edilir. Demək burda nəsə çıxdı. Elektron vəsaitlər alındı, düzdür? Neqativ Və arzulunmayan bir hal var idi, yəni davranış olaraq bu da cəzalandırma, neqativ cəzalandırma. Düzgün cavabımız C bəndidir. 33-cü suala baxırıq. Operant şərtlənmə nəzəriyyəsinə görə şagirdə təyin edilmiş cəza tədbirinin ləğv etmək. Hər hansı bir cəza verəcəkdi uşağa o çıxarılır. Demək bu neqativdir və uşağın arzulunan davranışına görə çıxarıldı, bu da gücləndirmə sayılır. Düzgün cavabımız 33-də B bəndidir. 34-cü sualımız. Operant şərtlənmə nəzəriyinə görə şagirdə mükafatların verilməsi hesab edilir. Əgər mükafat verilirsə, demək arzulunan davranışa görə verilibdi, düzdürmü? Demək bu müsbət gücləndirmədir və nəsə də əlavə olunub. Ona görə biz müsbət gücləndirmə seçə bilirik. Növbəti ə, test sualımızda isə 35-ci sualdır ə behaviorizm e, behaviorizm nəzərisinə qarşı tənqidlər aşağıdakılardan hansıdır? Bəyəb biz tənqidlərin bir neçəsini qeyd etdik və indi ətraflı şəkildə baxaq və bir də qeyd edim ki, behaviorizm nəzərisinə qarşı tənqidlər A bəndinə baxaq. E, deməli, behaviorizm yalnız şərtsiz refleks əsaslanaraq davranışın idarə olunmasını tətbiq edir. Bu doğrudur. A, A, B bəndi. Bu e, behaviorizm bütün öyrənmə növlərini nəzərə almır. Bəli, bu tənqidlərdən biridir. B bəndini seçirik. C. Behaviorizm şərti refleksin davranışa təsirini araşdırmır. Demək, bu doğru variantdır. Araşdırmır. Bu tənqid sayılmayacaq. D bəndi. Behaviorizm zehni individuallığa nəzərə almır. Bəli, bu da tənqidlərdən biridir adə mə b d və e bəndi qalır. Behaviorizm gücləndiricilər olmadan baş tutan öyrənmə prosesinin elmi təbiətini izah edə bilmir. Bu da doğrudur. Yəni bu tənqidlər a b d e yenə yəni a bəndinin düz əksini tapdı və keçirik növbəti testimizə 36-cı testlə davam edirik. Fariz gününün sonunda oyuncaqlarını yerdən yığışdırmaqda valideynləri tərəfindən danlanılır o danlanmaq danlanmaması üçün oyuncaqları yerdən götürərək öz yerinə qoyur. Operant şərtlənmə nəzəriyinə görə burada danlanmamaq hesab olunur. Artıq danla, danlanma yeps uşaq. Nəsə çıxarılıb, neqativdir və onun arzuolunan davranışı oldu. Çünki özü yığıdı. Aşağıları bu da gücləndirmədir, neqativ gücləndirmə kimi qeyd edə bilərik. 37-ci sualla davam edirik, müəllimlər. E, 37. Ziyad məktəbdə öz sinif yoldaşı ilə dalaşdığı üçün bir həftə ona televizora baxmaq icazə verilmir. E, operant şərtlənmə nəzəriyinə görə bu hesab olunur nə? Deməli, nəsu çıxarıldı. Düzdür, televizora baxmır artıq. Demək, burada neqativ var və arzuolunmayan davranış olub, demək cəzalandırmadı. Negativ cəzalandırma kimi qeyd edə bilərik 37-də C bəndi. 38. Raf 10-cu sinifdə oxuyur və ev tapşırıqlarını etmə etməyi sevmir. Bir gün fizika müəllimi Rafa yaxınlaşaraq deyir: "Əgər sən ev tapşırıqlarını vaxtında təhfil verməsən, ilin sonunda səni müxtəlif elmi layihələrə cəlb edəcəm." Demək, Ə, davranış şərtlənmə nəzəriyinə görə bu hesab olunur. Demək, Rav 10-cu sinifdə oxuyur və ev tapşırıqlarını etməyi sevmir. Müəllim ona qeyd edir ki, əgər tapşırıqları versə, onu layihələrə cəlb edəcək. Demək, müsbət bir hal var. Bütüncə nəsə əlavə olunur və onun davranışı arzuolunandır, düzdürmü? Deməli biz burada müsbət gücləndirmə kimi qeyd edə bilərik. Növbəti əz müəllimimiz izahlarda görüşənədək. Bizim bugünkü mövzumuz bu qədər. Və məndən şəqablı və sertifikatlaşdırılmış müəllimlər bizim təlimlərdən istifadə edə bilərlər və bu nömrə ilə əlaqə saxlayıb qruplara qeydiyyata ala bilərlər. Dinlədiyiniz üçün təşəkkür edirəm.